Dekabrın 1-də Şuşada Türk dünyasının mədəni turizm perspektivləri mövzusunda beynəlxalq elmi konferansı keçirilib. Dövlət Turizm Agentliyi ilə Türk Dövlətləri Təşkilatı tərəfindən təşkil olunan tədbirin məqsədi Türk dilli dövlətlərin ortaq turizm məhsulları və marşrutlarının yaradılması istiqamətində fikir mübadiləsi aparılması, bu sahədə əməkdaşlıq perspektivlərinin müzakirə olunmasından ibarətdir. Tədbirdə Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan, Şimali Kipr Türk Cumhuriyeti və Macarıstanın rəsmi qurumlarının təmsilçiləri, mədəni irs üzrə ekspertlər iştirak ediblər. Konferansda bu tədbirin Şuşa şəhərində keçirilməsinin təsadüfü olmadığı, Şuşanın Türk dünyasının mədəniyyət paytaxtı olması ilə yanaşı, Azərbaycan üçün qələbə və sülh rəmzinə çevrildiyi bildirilib. Türk Dövlətləri Təşkilatına üzv ölkələrin nümayəndələri, Türk dilli ölkələrin köçəri həyat tərzinin turizm məhsuluna çevrilməsi mövzusunda təqdimatlarla çıxış ediblər. Türk devletler arasındaki turizm işbirliğini geliştirmek için biz çeşitli faaliyetlerde bulunuyoruz. Bu kapsamda Azərbaycan Turizm Ajansının ev sahipliği ve Türk Devletleri Teşkilatının da desteğiyle burada Türk kültüründeki göçebe kültürünün etkileri ve yeri başlıklı bir konferans icra ettik sabah oturumunda. Öğleden sonra da burada bir kulineri festival var, yine Türk dünyasının yemeklerinin tanıtıldığı. Tədbir çərçivəsində Dövlət Turizm Agentliyi və Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin tərəfdaşlığı ilə Türk xalqlarının ortaq mətbəx nümunələrinin təqdimatı da keçirilib. Şuşanın tutbağında Türk xalqlarının ortaq mətbəx nümunələrinin təqdimatı keçirilir. Açıq havada təşkil olunmuş tədbirdə Azərbaycan, Türkiyə, Qırğızıstan, Qazaxıstan, Özbəkistan və Türkmənistana aid stendlər quraşdırılıb. Gələn qonaqlar yaxınlaşıb həmin bu stendlərə məhsullarla tanış ola və onların dadlarına baxa bilərlər. Elə biz də Türkmənistan stendinin qarşısındayıq. Yaxınlaşaq görək bu gün hansı məhsullarını nümayiş elətdirirlər? Bizim ölkəmə şey olaraq, bizim desert olaraq, püşki olaraq geçiyor, şekşeki olaraq geçiyor, balından olan. Yeməklərimizdən doğrama, çox güclü bir mətbəximizin, milli mətbəximizin yemək olaraq tanılır. Bu günləri Şuşa şəhərində milli kulinariyamızın təqdim edirik. Burada tək Qarabağa ait yeməklər deyil, əsasən də Gəncə, Lənkəran, Naxçıvan, necə deyərlər, tarixi qədim olan regionlarımıza ait kulinariyanı təqdim edirik. İştirakçılar Türk dilli dövlətlərin milli xörəklərindən, şirniyyatlarından dadmaq və yaxından tanış olmaq imkanı əldə ediblər. Çox gözəl birisidir. Düzdür, mən Şuşalı deyirəm, ancaq bunu siz Şuşalılardan soruşun ki, onlar üçün bu nə qədər gözəl və əsrarəngiz, heç bir şeylə dilə gətirilməyəcək dərəcədə çox böyük bir tədbirdir. Kuzey Kıbrıs Türk Cumhuriyetindən katıldık bu toplantıya. Şuşaya gelmekten çok onur duyduk. Davet edildiğimiz için çok sevindik. Bizim için burada yapılması toplantının çok da önemli ve maneviyatı çok yüksek. Çünkü biz de savaştan çıkmış bir toplum olarak yeniden yapılanmış bir milletiz. Ziyarətçilərə qutab növləri, plovlar, beşbarmaq, kumus, Qarabağ cəfəsi, fərqli növ ət yeməkləri, türk qəhvəsi təqdim edilib. Həmçinin xüsusi dizayn edilmiş köşklərdə türk dilli ölkələrdən dəvət edilmiş tanınmış aşbazlar ustad dərsləri keçirərək canlı yemək bişirilməsi prosesini nümayiş etdiriblər. Ləman Salihova, Elvin Muradov, APA TV Şuşa.